Hudafer'in körpüsü alanda komandir deyip komandir. Xayiş edelim, koy bir tane yeni mule bayrağı sancım. Belə baxıb ki, bir ağaç tapa bilmir bayrağı geçirip aparıp koy. Bayrağı götürüp aparıp bayrağı sancıb. Bunlara, elə bil bu yoldaşlarının yanına. Sen değil mi orada da bunu kullanan ermeniler izleyirmiş. Bunlara çatar çatmaz münamiyot mermisi ne düş gelip. İkinci Qarabağ müharibəsində şəhid olmuş Türkmən Məmmədovun ailəsi kanalımıza müsahibə verib, onun döyüş yolundan danışıb. Ailənin sözlərinə görə Türkmən şəhadətə qoşulduqdan sonra Sabunçu rayon icra başçısı onlarla maraqlanmayıb və şikayətlərinə də baxılmayıb. Maraqlanmır ki, gəl sizi gəlib köməkdarı eləmirsən, bir yer verməyə, bir məsləhət verməyə nədir bulanın sözü? Bu Ruan icrasından sonra kim? Yani o yollara bakmalıdır. Şehidin orada plakatı yolun qırağında arxa bərbat gündə gölməçə suyun içində istəyirəm ki oraya bir ildə oranı onlar abadlaşdırıb qəşəng yağac çəkərdilər, qəşəng düzəldərdilər ki buraya bu şəhidin plakatı qoyulub. O şəhidə hörmət edirdilər. Valideynini eləmiydilər. Valideyninə lazımdır onların hörməti. O şəhidə mənim evladıma eləyirdilər o hörməti ki, bu yeri bu torpaq uğrunda canını verib. Gədəbəy rayonunun Hacılar kəndində anadan olub. 2000-ci ildə köçmüşük Bakı şəhərinə. Bakı şəhərində burada 22 saylı Cəbrəli adına orta məktəbdə məktəbə gedib dərsini davamlı təhsilli burada davam edib. Ondan sonra təhsili tamamlandı sonra 9-cu sinifdən gedib liseydə oxuyub. 217 sayılı liseydə davam elədi, atıstatını aldı, diplomunu aldı. Ondan sonra hərbiyə çağırdılar. 2018-də çağırıldı Gədəbəy rayonu komissarlığa, komissarlıqdan getdi düşdü Naxçıvana. Bir həftədən sonra Naxçıvandan qaytardılar ki, bu uşağın ürəyində səs var. Ayağın altı düzüydü. Ondan sonra apardım həkimə yoxlatdım. Bu problemə vermişdilər, yoxlatdım. O da orada da həkim dedi ki, bu uşaq hərbiyə yararsızdır. Ondan sonra bir də komissarlıqdan çağırdılar. Getdi Gədəbəydə axırda uşaq o qədər bezdi ki, ya məni dedi bir dəfəlik təxris eləyin aparmayın, ya bir yarlıq aparasın, aparın, qoy mən gecikirəm. Mənim 19 yaşım var. Oradan getdi Sumqayıtda nasıl olsun ya xidmətə. Orada prisiyası qasını qəbul elədi. Prisiyaqa tamamlandı. Oradan bölgə oldu. Bölgədən sonra gəldi Pürşükülə. Elə Pürşüküldə də davam elirdi əskərini. Əskərini davam elirdi 2 ay qalın. 14 ay idi. Tamamlayırdı. 2 ay qalmışdı. Gəldi döyüşlər başladı. Sentyabrın 27-si buradan yola düşdü Füzuli rayonuna. Getdi orada qurluq eləməyə, oradan getdi Cəbrail, Xudafərin körpüsü, Qarabağ, bir dənə Şuşaya qalmışdı çatmağa. Orada getdi, bir ay tamamında şəhid olub, ayın 27-ci günü də Füzulidə şəhid oldu. Oktyabr ayının 28-ci günü mənə xəbər gəldi, mən işləydim. Bir de haber çatdı ki, uşaq yaralanıb. Demediler ki, şehid olub. Getdik, geldik. Getdim, Allah'a yalvara yalvara getdim ki, ayala. Gidim ayağının birini tapayım. Elin birini mi tapayım? Ama sağ canını tapayım.
Getdim ki nə? Getdim orada bir ki vahimiyə düşdüm. Birinci tanıya bilmədim. Baş hissəsi qapqara idi. Amma bədən elə bir ki yatırdı, yataqdaydı uşaq. Təzədən qızıma zəng elədim ki, qızım, qaqaşın bir də nişanəsi baş özümdən asılıydı. Baş qayıtdım, bir də qolu qaldıranda burada xalı. Xalı gördüm. Xalı görəndə əmə oğlu getmişdi, yanımdaydı. Dedim, Elşən müəllim, budur, budur. Buradan münamı götürüm qəlpə, düşüb dağıdıb çıxmışdı şölə. Hər şey tapanda, dedim, budur, götürdük, getdik meçidə. Meçidə yuyuldu. Tabuta qoyuldu, çıxdıq, gəldik. Xudafərin körpüsü alanda, komandir deyib komandir. Xaiş deyirəm, qoy bir dənə gedim oraya bayrağı sancım. Belə baxıb ki, bir ağaç tapa bilmir bayrağı keçirib, aparıb qoyar. Bayrağı götürüb, aparıb bayrağı sancıb, bunlara, elə bil bu yoldaşlarının yanına. Sən demək, orada da bunu kullanan ermənilər izləyirmiş. Bunlara çatar çatmaz, münamiyot mərmisi nə düş gəlib. Biz bulaq tikdirirdim. Getdim bulağa, deyir ki, sizə deyir, Azərsu su verməz. Şəhidin bulağına deyir, su verməz. Niyə verməz? Onu icra hakimi, üzbəz mənim özümə dedi. İcra baxçısı. Bəli, Adil Vəliyev. Niyə verməz? Torpaq qoruyan qəhrəmana su verilməz. Sağ olsun Gəncəbitimiz. Məhəmməd müəllim. Gəldi, dedim, daha yer tapa bilmədim. Su ucundan, nə biləyim, çətinlik yerindən yer tapa bilmirəm. Maraqlanmır ki, gəldi sizi... Gəlib köməkdarlıq eləmirsən, eləmirsən. Bir yer verməyə, bir məsləhət verməyə nədir bulanın sözü? Gəldi oraya Məhəmməd müəllim, sağ olsun. Qəsəbə nümayəndəsi gəldi oranın dedi yolçu. Bax, gör. Hara, münasibdir, bax, bu yerdən gör, münasib elə bilərsin. Bəli, dikdik, açılışını elə il dönümünə saldıq. Elə il dönümünə güc balayla yekunlaşdırdıq. Gəlib maraqlanıb baxmırlar. Bu şey beni... Zəng, mən niyə zəng eləyib sənə deməliyəm ki, bura, bu yolu düzəld. Asfalt çəkirik, büyün çəkirik, sabah çəkirik. Niyə gəlib çəkmədilər? İl də gəldi, getdi. Yedisində dedilər, hə, sıxılıqdır, yedini yola verək, çəkəcəyik. 40 da keçdi. Hamısı keçdi, heç gəlib demədilər ki, bir bu şəhərlə maraqlanmaq lazım, deyilmi? Bu şəhərin valideyni görək, nə vəziyyətdə yaşayır? Hə, məhlənin adını. Ki, bu şəhədə verək, oradan dönən bilsin ki, hansı küçüyə girir, hara girir. İcra nümayəndəsinə. Deyir, biz məlumat vermişik. Kimə məlumat verir? Güya yuxarı nazirliyə. Bir ildir. Bir ildə bir məktub gəlmir ki, yalan deyirlər, heç nə verməyiblər. Burada bir də ki, şəhidin 3 sot torpağı var, xanım. Neft. İmkan vermir ki, neft idarəsi. Sən icra başçısı olan yerdə neft nə deyə bilər ona? Xarş gələsə onu baxmaz, deyir, biz xarş gələyik, biz saymır. İcranın, rayonun, prezidentini kimsə saymaya bilərmi? Ali baş komandan verən vədi kimsə poza bilərmi? Yox. Amma baxmırlar. Heç nə tikmək istəmirəm. Zabora salım, qoy yadigərdir. Mən ev tikməyə heç ehtiyacım da yoxdur. Düşmən çox vətənpərvər, çox cəsur. Çox qoçaq idi, vətənə ilə canını qurban verdi. Balam hələ uşaqlığından həməşə deyirdi ki, kəş ki mən əsgər gedəndə müharibə olaydı, mən müharibədə iştirak edəydim. Elə və balam arzusuna çatdı, o arzuları həyata keçirdi. Eləmçi də oldu, müharibə oldu, getdi müharibəsində iştirak edədi. Mənim xəbərim olmuyor oğlumu döyüş etdiyindən. Elə bil 27-si günü müharibə başlayıb, 28-si günü mənim balamın ad günü. Heç xəbərim yoxdur ki, oğlum döyüşdədir. 28-si günü mənə zəng elədi özü. Bunu təbrik elədim ki, Nait Hükman, ad günü mübarək olsun. Yaşımın üstə yaş gəlsin. Səs gördüm, yaman səs gəlir. Dedim, Türkman yanında yamaq səs gəlir, o nə səsdir? Telefonu üzümə söndürdü.
Telefonu özümə söndürəndən sonra qayıtdı bir dəqiqə zad olar. Bir dəqiqə keçdi, yarım dəqiqə keçdi, qayıtdı təzə mazən gillədi. Qayıtdı dedi ki, bilməmiş kim, mama, sən elə bil mənə bəyək nəsə dedim. Dedim, yanında yamaz səs gəlir, o nə səsdir, sən yerində Sami. Qayıtdı dedim, mama, yerimdə olmayıb, harada olacam, yerimdəyəm, uşaqlar şaqatdadır, boş verinə. Uşaqlar şaqatdadır, onun səsidir. Demək, döyüş-döymüş, o məndən gizlətdi. 15 gün mənim xəbərim olmuyor oğlum. Allaha and olsun döyüşdə olduğundan 15 gün xəbərim olmuyor. Oktyabr ayının 24-ü axırıncı danışısı, son danışı. Heç mənlə bir ilə danışmamışdı, uzun danışdı. Elə bil mənlə vidalaşırmış demək. Mama, özünü qoru, mama. Özünə müğayət ol. Mən ona telefonda yalvarırdım ki, ay Türkman, ağrını alayım, başıma dolanayım. Mən müharibədə mən deyiləm, sənsən, sən özünü qor. O qayıdım, mənə deyirdim, amma mən sənin başıma dolanayım, mən sənin qadan alaram, ay mama. Özünü qor, özünə müğayət mən ilə bil, hazırlayırdı mənim balam, hazırlayırmış ki, yəni özünü qoru ilə belə iş olar. Ayın 31-i günü mənə içdim ki, uşaq yaralanıb. Zəng gəlib atasına ki, uşaq yaralanıb. Yoldaşım bir də mənə zəng elədi işdən ki, Türkman yaralanıb, hazırlaş hospitala. Oraya giririk. Elə bir Bakıya güya gətirirlər. Sonra biz, mən hazırlaşdım, gözlərim, yoldaşım gəlmədi. Təzən zəng elədim ki, yolçu harada qaldım və mənim rəyim partdir. Yolçu deyir ki, biz getdik Füzulidədir, Füzulidən getməyə gedirik. Buraya Bakıya gələndə səni gəlib götürərik, gedə gələrsən. Nə? Yaralanmaq, demək uşaq. 3 gün hələ ne, 4 gün. 3 gün neytralda qalıb, 4-cü gün nəşi götürülüb. Bir gün ona elə bil gedirmişlər döyüşə, sonra gəlirik bir günlə istirahətdə. Onda da deyir, bu insan boş duran meyirdə, deyir ki, nəyə dururuq biz? Biz nə günümüzə dururuq? Bir havru dincəldik, girək bir də başlayaq. Komandir deyirmiş ki, sənin zadın döy, sən istirahət bu gün eləməlisən, Türkman. Deyirmiş, komandir, istirahət vaxtı döy. Mən istəyirəm ki, vallahi gedəm döyüşəm. Mən istəyirəm ki, torpaqlarımız azad olsun. Düşmən tapdaq. Anam öz. Mən balam özü könüllü gedib burdan da. Yəni, bu Ruan icrasından zadam ki, yəni o yollara baxmalıdır. Şəhidin xətirinə, mən heç özümə görə heç o yolların yaxşı olsun, abadlaşdırılsın, Allaha and olsun, heç belə marağında da deyiləm. Bu şəhidə görə, şəhidin orada plakatı yolun qırağında, arxa bərbat gündə, gölməçə, suyun içində, istəyirəm ki, oraya bir ildə oranı onlar abadlaşdırıb, qəşəng yağac əkərdilər, qəşəng düzəldərdilər ki, buraya bu şəhidin plakatı qoyulub. O şəhidə hörmət edirdilər, valideynini eləməydilər, valideyninə lazımdır onların hörməti. O şəhidə. Mənim evladıma eləyirdilər o hörməti ki, bu gedib bu torpaq uğrunda canını verib. Qəbulla getmişdim, ya özünü danızdırdı ki, heç güya o bulaqla bağlı qəbulla getdim ki, gəlsin heç olmasa su, öz vəsaitimlə də dikirəm uşağım üçün, bulaq yaradıram. Özünü, əmbə maşın nə törür? Həyətin zadın qabağındaydı, icranın maşını. Özünü danızdırdı ki, güya şəhid illə girib. Əmbə yalanıydı. İcranın mən nə deyir, mən qəbulla getdim, icra mənim qabağıma çıxdı ki, bir şəhid anası gəlib, görüm bu şəhidin anasının nədir dərdi, problemi, nə üçün gəlib, o çıxmadı. Mən balama istəyirəm ki, bu məhəllənin adı verilsin. Başqa heç nə istəmirəm. Bununla müraciət icriyə demişik, yəni icriyə sözümüzü demişik, onlar da deyir ki, hələ bizim üçün güya belə bir qərar verilməyib. Bizim balaca qardaşımız olub son beşik, amma o özünü elə aparıb ki, biz ona balaca gözündən deyil, onu böyük kimi hiss eləmişik, o böyük kimi aparıb özünü. Hər şeydə diqqətcil, qayğıcı, alə canlı,
çox vətənpərvər, çox vətən ruhlu, uşaqlıqdan inanan Allaha, Xocalı soyqırım haqqında videolar gedəndə biz hər dəfə oturub onlara baxırdıq. O qədər baxırdıq ki, hər il baxırdıq, bütün əzbərləmişdik bütün kinoları. O deyirdi ki, ayda, gör nələr eləyib bu ermənilər, bir dənə deyir şey olsaydı, mənim silahım, sursatım, əlimdə imkanım olsaydı, mən o ermənilərə necə göstərərdim gününü. Aprel döyüşlərində deyirdi ki, kaş ayda məni aparardılar ki, müharibəyə, mən də iştirak edərdim o müharibədə ki, mən də bir vətən torpağından azad Lələtəpə azad olunmuşdu onda. Kaş mən də iştirak edərdim, mən də qazanardım o qələbəni. Deyir ki, Allah eləsin ki, mən gedən ilə də müharibə düşsün. Hiss eləyirdi elə bil ki, şəhadətə qovuşacağını. Bütün şəhidlər mənim qardaşımdır. Qazilərimizə də can sağlığı, nə deyim, Allah köməkləri olsun. Şəhidləri heç vaxt seçmirəm. Heç kəs də seçməsin. Hamısı vətənin azadlığı üçün özünü torpağa qoyub.